Əziz tamaşaçılar, bizim proqramımız davam edir. Mən salamlayıram sizin hər birinizi. Çox ehtimal ki, bu dəqiqələrdən etibarən bizi izləyənlər var. Sabahınız xeyir, səhərləriniz aydın olsun. Əslində, bugün bizim verilişimizin yaradıcı qonaqları ilə bağlı mən proqram başlayandan anonslar təqdim edirəm sizi. Çox hörmətli bir sənətkarla görüşdürəcəyik sizi. Amma sözsüz ki, onun bugün bax bu cür sevilən bir sənətkar olaraq təqdim olunmasında genetik faktorunda rolu var, istedad adlandırdığımız anlayışın da böyük bir rolu var. Öz üzərində çəkdiyi zəhmətin çox böyük bir bəhrəsi var. Yəni, bütün bunlar kompleks halında bu görkəmli, bu sevimli sənətkarımızı ifadə eləyən amillərdir. Amma burada biz bir məqamı yaddan çıxartmamalıyıq. Sələflər və xələflər söhbətini və məqamını. Əslində, onun doğulduğu ocaq özü yaradıcı insanlarla əhatə olunan bir ocaq idi. Hansı ki, günü bu gündə Azərbaycan teatrından söhbət düşəndə bu insanların ismi fərqli bir yoldur, fərqli bir cərəyandır Azərbaycan teatrında. Sözsüz ki, Cahangir Zeynalov məktəbindən, deyək ki, o bulaqdan su içib bugün Azərbaycan teatrında, kinosunda neçə-neçə parlaq obrazlar yaradan əvəzsiz aktrisamız Nəsibə Zeynalova. Bax, bu, deyək ki, nəslin də layiqli davamçısı və nümayəndəsi olan Cahangir Novruzovla biz sizi bugün görüşdürəcəyik. Amma hörmətli sənətkarımızı salamlamazdan öncə istəyirik səhnəmizin sözün əsr mənasında və mübaliğəsiz, əvəzsiz siması olan Nəsibə xanım haqqında bir sujet təqdim eləyək. Bu qüdrətli aktris bu səhər bərabər bir xatırlayaq, yada salaq, sonra isə keçək qonağımıza. Buyurun. Hər hansı bir xalqın ölkənin tarixini özündə əks etdirən təkcə yer üstündə qorunub saxlanılan tarix abidələr deyil, həm də ürəklərdə yaşayan say seçmə insanlar, nəsillər, şəcərələrdir. Bu izlərdən biri haqqında söz açacağıq. Azərbaycanın xalq artisti Nəsibə Zeynalova 1917-ci ildə Bakıda Kərbəlayı Cahangirin ailəsində dünyaya göz açıb. Atası Cahangir Zeynalov, milli teatrımızın ilk peşəkar aktorlarından biri, Azərbaycan Realist Aktor Məktəbinin banisi idi. O, sənətdə hər cür zahiri əyləndiriciliyin, yüngül oyunbazlığın əleyhinə çıxır, teatrı yüksək hisslərə çıraq tutan məbəd kimi qiymətləndirirdi. Cahangir Zeynalov Azərbaycan teatr səhnəsində qadınların olmadığından öz qızını aktrisa görmək istəmiş, ancaq amansız ölüm bu arzuya kölgə salmışdı. Üç yaşında atasını itirmiş Nəsibə Zeynalova, sonralar atasının bünövrəsini qoyduğu realist aktor məktəbinin ən layiqli davamçısı kimi tarixləşdi. Yaradıcılığının mayası gülüş və musiqi ilə yoğrulmuş Nəsibə Zeynalova atasını erkən itirir. Anası Hüsniyə xanımın atası haqqında, teatr haqqında söhbətləri onu ovsunlayırdı. Səhnəyə məhəbbət, sənətə maraq onu 30-cu illərin əvvəllərində Rıza Təhmasibin rəhbərliyi etdiyi dram dərnəyinə apardı. Sonra o, teatr texnikumuna daxil olur. Sənətin incəliklərini müəllimi Aleksandr Tuqanovdan öyrənir. Texnikumu bitirən kimi musiqili komediya teatrında işə düzəlir və ömrünün sonuna dək bu teatrda çalışır. Nəsibə Zeynalova musiqili komediya teatrının səhnəsində bir-birindən fərqli, gözəl obrazlar qalereyası yaradıb. Nəsibə xanımın məşhur obrazlarını ayrı-ayrılıqda təhlil etsək, bizə uzun zaman gərək olar. Nəsibə Zeynalova təkcə bir obrazla teatr tariximizdə şərəfli mövqə qazanmağa layiqdir. Bu da Qaynana filmində yaratdığı Cənnət xala obrazıdır. Mən sənin kimi qaynanalardan deyiləm. Gəlin mənim süpürgəmdir. Harada qoydum, orada tuturmalıdır. Girsən, ana. Qoy ayaq gəlsin. Mən bu evin gəlsiyəm. Ağasıyam, xanımıyam. Mənim bir sözüm iki olmalıdır. Səhnəni həyatı qədər sevən, ömrünü Azərbaycan teatrının inkişafına həsr edən qüdrətli sənətkarın yaradçılığında həyat qüdrəti də, sənətkarlıq qüvvəti də güclü idi. Nəsibə Zeynalova səhnədə gözəl və xoşbəxt aktrisi olduğu kimi həyatda da xoşbəxt qadın idi. Onun gözəl ailəsi, həyat yoldaşı və atasının adını daşıyan sevimli övladı vardı. Oğlu təkcə babasının adını deyil, həm də anası ilə babasının sənətini bir sənətkar kimi davam etdirir və yaşadır. 1995-ci ildə Türkiyə Cumhuriyyətinə universitetdə dərs demək üçün dəvət alan Cahangir Novruzov Türkiyədə çalışır. İllər ötəcək, xalqın sevgisini qazanan əsl sənətkarların sənət ömrü tarix boyu gələcək nəsillərə də örnək olaraq qalacaq.
Sənətkarlar unudulmur və onların ən böyük mükafatı iz qoymaqdır. Sağlam və həyatda olduqları dönəmdə Nəsibə xanım belə aktrisalarımızdan biri idi ki, günü bu gündə sevərək hər bir Azərbaycanlı bu aktrisanın ismini, adını dilinə gətirir. Bu səhər isə bizim qonağımız Azərbaycanın əməkdar incəsənət xadimi, tanınmış aktyor, rejissor, çox gözəl və səmimi bir insan, istedadlı bir insan, Türkiyənin Adana Çukurova Universitetinin Dövlət Konservatoriyasının professoru, həmçinin Türkiyə-Azərbaycan Dərnəklər Federasiyasının xarici işlər üzrə sədr müavini, hörmətli Cahangir Novruzovdur. Budur, Cahangir mənim ekranlarınızda, bu səhər bizim studiyamızda, bizim çox əziz və istəkli qonağımızdır. Cahangir mənim, salamlayırıq sizi, hoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun, çox sağ olun, xoş gördük. İctimai televiziyanın proqramları mənim üçün haradasa artıq çox doğma, çox yaxın. Doğrudur, Azərbaycan televiziya kanallarının hamısı ilə mənim bağlantım və münasibətim çox gözəldir. Bu gözəllik təbii ki, Azərbaycan ASTV ilə başlamış bir şeydir. Orada oynadığımız, çəkildiyimiz, hazırladığımız tamaşalar böyük iş görüb, onun yolu ilə bizi tanıyabilər. Amma daha sonra açılan televiziya kanallarının içərisində məni tez-tez yada salan, hətta Türkiyədə, belə deyim də, dırnaq içərisində rahat qoymayan ictimai televiziyadır. İctimai televiziyanın həm keyfiyyəti, həm proqramlarının mənası, qayəsi, içi dolu bir proqram hazırlamağı ilə sadəcə Azərbaycanda deyil, Azərbaycandan kənarda bilirsiniz ki, mən xaricdə yaşayıram, Türkiyədə xaric demək olmaz, bir millət, iki dəvlət anlamı bilirsiniz, mərhum Heydər Əliyevi sözüdür, tam yerinə oturmuş, doğru bir hesabətli bir kəlmədir. Bu anlamda xaricdə yaşamağıma rəğmən Azərbaycanı unutturmur bizə. Amma ictimai televiziyanın bütün xarici ölkələrdə yaşayan azərbaycanlılar çox gözəl şəkildə izləyirlər və müşahidə edirlər. Necə deyərlər, üzr istəyirəm. Şey oldu, izləyirlər və onun proqramlarından doya-doya danışırlar. Çünki hətta türk yoldaşlarımız belə məndən söhbət eləyəndə ictimai televiziyanın keyfiyyətindən çox razılıq elər. Sizdəki konsert proqramlarıdır və yaxud tanıtım proqramlarıdır. Özəlliklə tarixi sujetdə olan sənədli filmləriniz, bu anlamda çox gözəl. Çox sağ olun, Cahangir mənim. Çox təşəkkür edirəm sizə. Biz Nəsibə xanımla bağlı sujet təqdim elədik. Ardından bir video çarxa baxdıq, hansındakı sizin görüntüləriniz idi. Və bilirsinizmi, bu görüntülərin hər biri bir ömrün anıdır. İzlədiniz, baxdınız, düzdür, bütün ömrünüzü orada əhatə eləmək çətin məsələdir. Amma nələr keçdi ağlınızdan? Bax, o bir dəqiqə həmin o video çarxa baxdığınız dəqiqələrdə. Mənim gələn ilə 60 yaşım olur. İnşallah. 60 illik ömür belə kənardan baxanda sizin kimi gənc insanlarda böyük bir ömür hesabı olur. Amma yox, bir göz qırpımında keçən bir şeydi. Dün çox sevdiyim bir dostum, Azərbaycanın gözəl sənətkarı Teymur Rızaev ilə bir arada idik. Azərbaycana gələndən bu diaspora işləri ilə birlikdə tez-tez görüşürük, o toplantılarda da bugün
bilirsiniz ayın 21'inde Azerbaycan diasporasının teşkil ettiği, önderliği elediği Türk dilli toplumların birinci forumu vardı. Esasen o forumdan bağlı. O forumdan bağlı davet olundum ben diasporanın şeyi kimi, üzvü kimi. Ondan o barada ayrı bir cümle kurarız. Teymur Bey'le dün görüştüm. Onun bilirsiniz ki Şuvalov medalı almış bir adamdı. Bu yakından da ben buradan Azerbaycan da bilsin ki bizim çok güzel sənətkarımız, əməkdar rəssam Teymur Rızaev Rusiyanın Rəsimlər Akademiyasının Şuvalov medalı ilə təltif olunmuş. Azərbaycanda haradasa çox nadir adam, bəlkə də heç kimdə o medal yoxdur. Onun sənəti ilə, onun xaricdə Azərbaycan sənətini və Azərbaycan rəssamlarını, sənətkarlarını tanıtmasından Türkiyə, Azərbaycan, Azərbaycan, Rusiya, Rusiya, Türkiyə ilişkilərinin, sənət ilişkilərinin kökünün qurulmasından və inkişafından dolayı ona bu medalı vermişlər. O oradaykən onun telefonunda olan rəsimlərə baxdım. Çereteli özü təqdim eləmişdi. Çeretelinin muzeyinə baxdığım zaman düşündüm ki, biz də bir şey görəsən elədikmi? Çünki haradasa bəlkə də bir 50 nəfərin həyat boyu bir yerdə eləyə biləcəyi bir şeyi fazlasını, artığını çereteli eləyib. Yəni, bir insanın 3 dənə müzeyi var və dolu-dolu müzeyi var. Onun sənət əsərləri dünyanın bir çox şəhərlərində, bilirsiniz, qoyulmuş əsərlərdir. Ona görə də 60 illik həyat çox deyil. Zaman az deyəcəyim də həmən də yadıma bir şey düşür. Deyirlər ki, heç bir zaman zamandan şikayət eləmək. Çünki Allahın deyil, sənə verdiyi zaman eyni zamanda Michelangelo-ya da verilib, Leonardo da Vinci-ya da verilib, Einstein-ya da verilib. Yəni, bütün böyük insanlara verilib. Zamanın azlığından gələk şikayət eləmişsən, Çereteli-ya da verilib. Ona görə də ömür çox bir göz qırpımında keçən bir şeydir. Bugün nə elədinsə, vətənin üçün, millətin üçün, ailən üçün bir insanlıq addımı attım belə, sadəcə sənətdə deyil. Bugün bu dəqiqə küçədə keçərkən bir insana olan sevginin və yaxud münasibətin həllini düzgün ortaya qoydunsa, bu artıq insanlıq adına, Allah adına düzgün olunmuş bir işdir, atılmış addımdır. Ona görə də həyat qısadır. Onu düzgün bir şəkildə yaşamaq lazımdır. Kaş ki, bunu hamı dərk eləyəydi, Cangir Məlif. Belə məsələdir. Zaman gəlincə hamısı dərk eləyir. Biri erkən olur, biri gec olur. Amma olur. Əsas odur ki, olur. Olur. Bilirsiniz, onu dərk eləməyən insanı Allah yanına götürmüş. Bax, gördünüz mü? Çox, belə deyək, məntiqli bir cavab və məntiqli bir yanaşma. Əslində, doğrudan da çox vacib hikmətləri özündə ehtifa edir. Bu bir cümləniz. Cangir müəllim, çoxdur çəkildiyiniz filmlərdə, nə bilim, oynadığınız televiziya tamaşaları da istəyirik bu səhər birindən bir fraqment göstərək. Bu, Qorxma, mən səninləyəm kinosunda Nəsibə xanımla bərabər olan bir obrazınızda. Həm Nəsibə xanım, həm siz ikiniz bir ekranda, bir kadrda bunun bir başqa zövqü var, bir başqa görüntüdür bu. İzləyək, sonra studiyadayıq. Тебе уже пора жениться, понимаешь? Ты уже жениться должен, понимаешь? Ты взрослый человек, ты должен создать семью. Понимаешь? А зачем создать семью? Не хочу. Как это не хочу? Ты должен жениться, как каждый мужчина. Скоро у тебя свадьба. Не хочу свадьбу. Не хочу.
Некрасиво говоришь, не хочу свадьбу. Ты же мужчина, ты должен жениться. У тебя будет жена красавица. Будешь ее обнимать, будешь целовать. О, как хорошо, небесная радость. Не хочу, не хочу, не хочу. Ты неправильно объясняешь. Вот сейчас я ему все объясню. Посмотри, мой маленький, что мамочка тебе принесла. На, вот попробуй, красивый ты мой. Ну, вставай, вставай, ты мой хороший, на. Вот послушай, что я тебе скажу. Девушки тебя обижают, над тобой смеются, обзывают тебя. А теперь ты женатым станешь. А со своей собственной женой все, что тебе хочется, можешь сделать, мой золотой. Ругай, бей, за косу по полу таскай. Ну, как нравится. Хорошо, буду жениться. Ах, ты мой умненький. Ну, что я тебе говорила, а? Ничего, ничего, женится поумней. А ты на мне женился поумнее? Belə, qorxma, mən səninlə filmindən baxdım bu fraqmenti. Yalan məsləhətlər idi, Cahangir müəllim. Çox güclü məsləhətlərdir. Yəni, gənclər üçün çox önəmli bir şeydir ki, evlənincə ağıllanırsan. Bu, şəxsi təcrübə danışır, hə? Cahangir müəllim. Təbii ki, o sözdə də böyük bir hikmət var, deyir ki, oğlan uşaqdır, evlənər, ağıllanır. Çünki evləndiyidən sonra ailə yükü bir deyilən bir sorumluluq var. Onu öz çiyinlərinə aldığın zaman, onu gəzdirmək, bir ata olmaq, ailənin başında olmaq, lider olmaq, onu daşımaq. O, özü böyük bir sorumluluqdur. O, işdə o adamı adam eləyə biləcək yolunun başlanğıcıdır. Doğrudur, doğrudur. Və biz, Cahangir müəllim, sizin gəlişinizi bilincə əməkdaşlarımız şəhərə çıxdılar və insanlarla görüşdülər. Hətta sizə bilirsinizmi, nə qədər sualla müraciət edən tamaşaçılarımız var. Biz o sualları lentə almışıq, Cahangir müəllim. Təqdim eləyək, siz də bircə-bircə cavablandırın. Hər halda yaxşı suallardır. İnşallah. Buyurun, başlayaq onda o sorğunu təqdim eləyək. Aktor Cahangir Novruzov deyəndə ilk xəyalınızda hansı obraz canlanır? Mənim xəyalımda ilk canlanan obraz onun oradan-buradan tamaşasındakı Salman bəy obrazıdır. Çox yaxşı obrazdır, xoşum gəlir aktorun işindən də, çox təbii oynayıb obrazını. Sonra başqa obrazı hansını deyim sizə, Az Əliflərdə var, Qaradaboy, Bəxt Üzüyündə rəis. Aktoru ünvanlayacağınız hər hansı bir sualınız varmı? Var. Aktoru ünvanlamaq istəyirəm ki, o pedagoji fəaliyyətindən başqa Türkiyədə aktorluq peşəsi ilə də məşğuldum. Oradan-buradan tamaşası. Aktor Cahangir Novruz deyəndə yadıma o düşür ki, oradan-buradan tamaşası da oynayıb. Bizim Cəbiş müəllim filmində Nəsibə xanımla, öz anası ilə oynadığı obraz. Onu da bəyənirəm. Cahangir Novruzovun Azərbaycanda çoxdan Ruhəngiz Qasımova ilə dostluq əlaqələri vardır. Bəs Türkiyədə Cahangir Novruzovun Ruhəngiz Qasımovanı əvəz edəcək dostu varmı? Bəxt Üzüyündə göstərdi, milis rəisi kimi iştirak eləyibdir. O obraz mənim çox xoşuma gəlir. Bəs aktorumuzu ünvanlayacağınız hər hansı bir sualınız varmı? 2 illər Azərbaycanda sənətçiləri ilə işləyibdir. İndi də Türkiyədə başlayır çalışmağa. Bilmək istəyərdim ki, o sənətçilər, Türkiyənin sənətçiləri ilə hasadlı işləmək, yoxsa bizim sənətçilər ilə. Cahangir Novruzovun Telman Azgözəlovun apardığı rol çox xoşuma gəlirdi. Ümumiyyətlə, onun bütün apardığı rolları həmsi bizə, necə deyərlər, bir aktor kimi maraqlandırıb, həvəsləndirib. O, gözəl sənətkarın oğludur, yadigar, əvəz olunmaz sənətkarın oğludur. O yerə ilə burada olaydı, mən həmiş istəyirəm Azərbaycanda olsun. Bilmirəm, nə üçün o bizdən getdi, nə üçün burada işləmir. Özü kimi bir neçə obraz adamları yaratsın, sənətkar yaradıb, sonra geçsin. Cahangir Novruzovun ən sevilən rollarından biri Bəxt Üzüyüdür ki, məsələn, mənim ən xoşuma gələn, sonra oradan-buradan yaşıl eynəkli adam, sonra dramalarda iştirak edib, ən, deməli, Azərbaycanın qaymaqları olan Hacı Baba ilə, Yaşar Nuri ilə, onlar dünyasında aşıb, Allah rəhmət eləsin, onlarla çiğin-çiğinə çalışan aktorlardan biri olub. Sevilir, seviləcək. Eşitdiyimə görə Cahangir Novruzovun Türkiyədə, deməli, seriallara çəkilmiş tələbələri var. Doğrudurmu? O məşhur aktorlar kimlərdir? Bilmək istəyərdik.
Cihangir mənim, sual ateşinə tutdular sizi, bizim tamaşaçılarımız. Biz belə bir soruqu təqdim elədik. Və buyurun, hamının sualı var idi sizə, demək olar. Çox sağ olsunlar birincisi, mənə verdikləri dəyərə görə. Valla, o sualların hamısına cavab vermək biraz çətindir. Mən hər zaman Azərbaycandan kənarda nəyə yaşadığımı, niyə orada hələ ki dönmədiyimi çox zaman dilə getirmişəm. Yenə də dilə getirim. O zamanki vəziyyət, koşullar deyəlim, elə götürdü ki, mənim Türkiyəyə getməm lazım idi. Bunu bugün təkrar eləmir, çünki mən bir çox kanallarda, bir çox qəzetlərdə, jurnallarda bu suala cavab vermişəm. Amma geri gəlməyimlə bağlı mənim hər zaman dediyim bir kəlmə var. Bugün Azərbaycan vətəndaşlarının hər birisi, Azərbaycan müharibə şəraitində olan bir ölkədir, əsgər kimi qəbul olunmalıdır. Xanımları da, kişiləri də. Əgər bugün Azərbaycan dövlətinin mənim biliyimə, mənim bacarığıma, mənim sənət düşüncələrimə ehtiyacı varsa, ha vaxt çaralılarsa, gələrəm. İşimi görərəm, borcumu verərəm. Amma bugün də mənim xaricdə çalışmam özüm üçün deyil, sadəcə özüm üçün deyil, Azərbaycan üçün çalışıram. Bildiyiniz ki, mən TADF-in sədr müavinliyi bilirsiniz. Ondan başqa Adana Azərbaycan Kültür və Dayanışma Dərneyinin sədr müavinliyim. Sadəcə işimin çox ağır olmasından səbəbiyinə mən onun sədirliyini qəbul etmirəm. Neçə zaman Yaqub Bulut deyib ki, biz Cihangir abi, sizi burada olmaqınız gərəkir, yəni aqsaqqallıq eləməlisiniz. Amma mümkün olmur, universitetlə, dərsimi, oradakı başqa şeylərlə, ictimai işlərlə yükləyə mümkün olmur. Yəni mənim oradakı əsas bir sənət yuvası qurulub orada, mənim tələbələrim var. Bəlkə də indi baxırlar. Ona görə də, yəni bu işlər belə sadə bir kəlmə ilə olmur. Orada bir yuva qurulub, orada bir sənət ailəsi var. Orada bir eğitim və tədris ocağı qurulub, o tədris ocağı işləyir, hərəkətdədir, məhsul verir və bugün az da olsa, çox da olsa Türkiyənin teatr və sənət həyatına təsir eləyərək onun şəklinin biraz fərqli olmasına səbəb olur. Bu il, məsəl üçün, mənim tədris elədiyim, tədris məzun etdiyim bir sınıf var. Mən qururla deyə bilərəm ki, çox güclü bir sınıfdır. Yəni, 13 kişilik bir sınıfdır. O, çox böyük sınıf hesab olunur. Yəni, aktyorluq sənətini də nə qədər qrup halində deyirsənsə deyilə, musiqi ilə və yaxud xanəndəlik sənəti kimi birə-bir işləmək lazımdır. Ayrıntılar işləmək lazımdır. O uşaqlarla mənim bir 4 illik böyük bir zəhmətim var və bu il bir Yunan əsəri ilə səhnəyə çıxdılar. O Yunan əsəri də mən bugün bunu söyləyim ki, o əsərin birincisi seçilməsi sinifin tələbələrinin sayı ilə olan bir şeydir. Qızların sayı, oğlanların sayı, hamısının bərabər bir yüklə məzuniyyət oyununa çıxması lazımdır. Ona görə o əsər seçildi və amma çox gözəl bir əsərdir. Yakovos Kambanelis'in Harikalar Avlusu deyilən, yani Harikalar Həyəti deyilən bir əsərdir. O əsəri də mən orada hazırlayanda uzun illərdən bəri Şəmsi Bədərbəyli küçəsində olan bizim ata yurdumuzun evlərinin o sökülməsi ilə orada olan insan həyatlarının şeyi ilə oraya itaf etmişəm. Amma bugün, dün axşam, öbürü gün o küçədən gedəndə oranın nə qədər gözəl olduğunu gördüm. Amma nə qədər gözəldirsə, o yerlərdə insan həyatı yaşanmış, böyük hadisələr olmuş, insan taliyyələri qaynamış. Mən də o həyətlərin birində böyümüşəm, nənəmin yanına gedib gəlmişəm. O tamaşanı da mən o həyətdəki insanlara, orada həyatını sürmük etmiş insanlara itaf etdim. Onlar da çünki o həyət sökülür, oradan çıxıb gedirlər. Bəli, bəli.
İndi suallarından... Cangir Məlim, bir sual var idi, özdə bu buyurun. Maraqlı bir sualdır. Ha. Dostu Ruhəngiz Qasımovanı kim əvəz eləyir Türkiyədə ona? Yaxşı sualdır. Ruhəngizi heç kəs əvəz eləyə bilməz. Ruhəngizlə biz burada... Ruhəngiz xanım belə ancaq özü gərək olsun ki, onu yəni doğru deyirsiniz. Ruhəngiz, kimsə əvəz eləyə bilməz. Özü özünə əvəz eləyə bilər ancaq. O, hər dəfə onunla görüşdüyümüzdə bizim ruhumuz dəyişir. Aha. Adı üstündədir Ruhəngiz. Ruhəngiz xanım mənim üçün çox dəyərli bir insandır. Həm sənət insanı kimi, həm böyük bir, çox gözəl bir bəstəkardır və çox gözəl bir yazıçıdır Azərbaycanda. Tək bir simadır. Bəli, həm bəli. Musiqisi, həm əsəri o mətni olan ikinci bir adam hardan tapasan, amma bir axsağlıq oldu Ruhəngizə buradan özür istəyirəm. Mən burada qalsaydım, həm də oynadacaydım onu. Doğrudan. o zaman üçü bir arada olurdu. Çox ehtimal ki, Cangir müəllim, biz bugün bəlkə nələrsə eləyə bilərik bu sahədə. Ola bilər, ola bilər. Sizin bəlkə bu istəyinizi həyata keçirə bilərik. Ola bilər. Yəni həyat gözlənilməzliklərlə doludur da. Doludur. Bilmək olmur bir 5-10 dəqiqə nələr baş verir. İctimai televiziyada hər şey olur. Olacaq, yaxşı şeylər elə olacaq sonuna qədər verilişin. Bir məsələ var, Ruhəngiz xanımı xatırladıqsa, Cangir müəllim, 2006-cı yoxsa 2007-ci il idi. Dəqiq söyləyə bilmərəm, amma bu 2 ildən biri idi. Siz və Ruhəngiz xanım yeni günün qonağı idiniz. Onda bu studiyada yox, bir başqa pavilyondaydı. Program. Və hətta mahnı da oxuduz, hətta doğru, orada çox belə keyifli bir səhər çağı yaşadıq. Həmin verilişdən istəyirik fraqment təqdim eləyək, bir xatırlayaq. Çox sevinərim. Görək sonra başımıza nələr gəlir, amma bildiyimə görə nələrsə gəlməlidir başımıza. Bir baxaq. İnşallah. Baxaq. Ruhəngiz xanım, çox sakit durmuşsunuz. Bir sual vermək istəyirəm sizə. Gözəl səsi var Cahangir müəllimin. Biz bayaq bir video çax təqdim elədik. Orada Cahangir müəllimin öz ifasıydı. Niyə indiyə qədər o səsdən istifadə etməz? Səbəbi var mənim sakit durmağımın. Necə mahnı da oxuyurlar ki, səbəbi var göz yaşlarımın. Mənim hansı mahnımı əzbər bilirsin? Sənin mən özü əzbər bilirim. Yaxşı, onda domin orada zəhmət olsa. Verib baş başa. Verib baş başa. Təkrar elə mənim damcam. Verib baş başa. Görüşdü yollar, görüşdü yollar, gəlib üz-üzə, gəlib üz-üzə, görüşdü onlar, görüşdü onlar, verib baş-başa, verib baş-başa, görüşdü yollar, görüşdü yollar, gəlib üz-üzə, gəlib üz-üzə, görüşdü onlar, görüşdü onlar. Uy, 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 uy. Sustu dodaklar, sustu dodaklar. Oynadı qaşlar, burasını sən eləmə də, burasını eləmə. Odlu nəğməyə, odlu nəğməyə. Döndü baxışlar, döndü baxışlar. Gördünüz? Tenor, falset, subton, ne istəsəniz var. Bir akşam taksiden düşüp payıza, bilmedik haraya, hayana gedər. Devam edin. Bahanesiyle payız akşam yine hazin hazin düğündürek bahar hevesiyle payız akşam yine hazin hazin düğündürek. Azərbaycanın əməkdar incəsənət xadimi, çox sevimli bir insan, bəstəkar, dramaturq, əməkdar incəsənət xadimi Ruhəngiz xanım Qasımova bizimlə birlikdədir. Çox xoş gəlib səhva gətirmişsiniz. Bax, belə yanaşı gördük sizi bir az əvvəl ekranda. Elə belə də görmək istəyirik. Yaxşı ki, sizin bu oturacaqlar ənlində sığışırıq bura ikimiz də. Yoxsa başqa cürə təhlükəli olacaqdır. Bir səhər
verilişte geldin yanıma. Ne yaxşı ki, sen Türkiye'ye gedende okumamış gitmiştin. Okuya okuya geçseydin seni orada saklamazdılar. Niye? Ha, bu ne sesti, bu ne okumaktı? Öğren de gel de bizim verilişlere, projelere gel iştirak ele de. Besbeli olmaz axı. Ben çok dikkatle bakırdım bu seninle, seni yad eleyenleri, senin için acanların intervyusuna, suallarına. Ben bir şeye müəttəl kaldım ki, bunlar ne için Aç Hərflər tamaşasının adını çəkmədilər. Çəkdi birisi. Çünki o birisi elə ötərgid çəkibdirsə, mən eşitmədim. Çünki məni ən çox sarsıdan bizim münasibətimizdə o Aç Hərflər məsələsidir. Çünki Cahangiri bizim evdə doydurmaq müşkül məsələdir. Ona görə, indi mən üzünə vurmuram, demirəm ki, bizə gələndə, oturanda iki dənə stulu sındırıbdı. Birini bir dəfə gələndə, birini öbür dəfə gələndə. Hamısını təmir eləmişik. Sən gəl, tək o stullar sınsın, sən sındır olar. Allah üçüncüsündən qorusun. Hayıftır, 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 hayıftır. Küçələrə su səpməkdən yoruldum. İntizardan külə döndüm, sovruldum. Ay canım. Hamı deyir, ayə, gül kimi soldum. Yarım gəlib çıxmaq bilmir, neyini. Bir il gözləmişik səni, bir ildən çox gözləmişik səni. Adam nə qədər internetdə, Facebookda, Profesor Cahangir Novruzov, Profesor Cahangir Novruzov, filan kəslər, aktörlər filan. Və biz... Can. Sən mənim ürəyimdəsən hər zaman. Biz sizin nə vaxtı görüşmədiyinizi nəzərə aldıq. Hətta burada oturan müğənnilərimizə də başqa bir yerdə yer ayırdıq ki, biraz üz-üzə oturasınız. Görürüz, siz üz-üzə oturan deyilsiniz. Elə yapmayan oturdunuz. Əzizlərim, siz çox humanist bir hərəkət elədiniz və bu yayın istilərinin başlanğıcında çox yaxşı məqam tutdunuz ki, sonra nə onu tapacaqdınız, nə məni tapacaqdınız. Amma nə yaxşı oldu ki, görüşdük. Xoş gəlmişsən. Çox sağ olun. Sonra ki, o bir fragment görsətdilər ki, Nəsibə xanımla bir də evləndirmək zad məsələsində. Mən belə düşünürəm ki, bunun nəticə çıxardanlar çox olubdu. Amma dərs olmayıbdı heç kəsə. Dərs olmayıbdı heç kəsə. Cahangir əlbəttə ki, çox gözəl həyat yoldaşı, çox gözəl evlatları, çox gözəl nəvələri, bu dəli kimi, dəlicəsinə sevdiyi nəvələr bunun başının tacıdırlar. O başının tacı da çox, həmişə uca olsun. Mən istərdim ki, onlarla bir yerdə həmişə olasınız. O ki, qaldı, məni Türkiyədə əvəz eləyə bilən insan varsa... Mümkün deyil. Mən çox şübhələnirəm ki, o insan doğulduğu günə şükür eləyəcəkdir. Ona görə doğulmayayım. Üzünə dedim. Nə olsun pis oxuyursan, indi hərdən biri yaxşı səslənəcəkdir. Özü də dedi, dedi ancaq özü-özünə əvəz eləyəmlər, ona görə də bu gün burada. Mən bir şey deyim, biz müğənniləri ona görə bir tərəfə oturduq ki, onlar üzbəyüz əyləşsinlər. Görürəm, bunlar üzbəyüz oturan dördürlər. Yox, elə əyləşin Cahangir müəllimin yanında, siz də buyurun, gəlin öz yerinizə, qismət, könür, gəlin burada əyləşin. Biz... Bir 40 il keçəndən sonra siz də bir-birinizi görəndə danışmağa söz tapacaqsınız. Gəl, gəl, gəl. Gəlin, gəlin, əyləşin burada. Bu adamlar üzbəyüz oturmayacaqlar. İllərcə, on illərlə. Bilirsiniz, çox gözəl bir şey toxundun. İllər keçir, bax, neçə illərdir tanışırıq biz. Bilirsən, o şeydə mənim bir albomum var, 40 ilin dostları. O 40 ilin dostlarında sən də varsan, hamı var, Cavanşir, Ramiz, Ramiz Əzizbeyli, Rəhmətli Hüseyin ağa. Yəni, bir sürü insan yaşar, ki mən yaşqı deyirəm ona, Allah rəhmət eləsin. Və bugün hamımızın başı sağ olsun, Siyavuşu da itirdik. Allah rəhmət eləsin, gəlin-gəlin, Allah rəhmət eləsin. Əlbəttə ki, bizim incəsənətimiz itirir, amma mən ümid edirəm ki, onların yerinə gələnlər çalışacaqlar ki, səviyyələrini onlara layiqli görsünlər. İnşallah. Elə qursunlar. Yaxşı danışaq, yaxşı olsun, amma halva-halva deməklə ağız şirin olmur. Siyavuşun Siyavuş olması, Nəsibə xanımın Nəsibə xanım olması böyük zəhmətdən, böyük özveridən ortaya gələn şeydir. İşləməsi ilə, çalışması ilə və düzgün sənət yolu keçməsi ilə bağlı olan şeylərdir. Sadəcə bir çox şeylərin ortada olması ilə
Siyavuşların, Nesibelerin, Hacı Babaların, Lütfeli Abdullayevların, Beşir Seferoğulların, efendim, Azerbaycan tiyatrını yani devam ettirmeye olan. Görün nece adlar var, nece yani, mühteşem bir şahslar olubdu. Yani. Nece mühteşem. Onlar için yazanlar da olubdu. Tabii, İndi, tabii. Bilirsiniz, ifaçılar cılızlaşdıqca onların bıraktığı məhsul da, onların təqdim elədiyi məhsul da mən deyərdim ki, səviyyəsini itirir əfsuslar. Cangir, Türkiyədə sən işlədiyin universitetdə bizləri yəni tanıyırlarmı? Təbii tanıyırlar. Mən özümü nəzərdə tutmuram. Tanıyırlar, yəni ki, tanıyırlar. Bizim sənətçiləri. Mənim işim deyilir, hamımızı tanıtdırmaqdır. Onda beləcə otur orada, bəlkə məni də tanıdılar. Kimi də tanımasalar, həqiqət sualı, sizi vallahi hər yerdə tanıyanlar. İş ondadır ki, mən, çox qəribə bir faktor var. Biz Azərbaycandan gedən və Azərbaycan dilini doğru danışa bilən insanlar, azdır, amma Türkiyə türkçəsini danışa biləcəyini, o dildə danışa biləcəyini düşünürük. Mən 18 ildə oradayam, mən hələ də Türkiyə türkçəsini doğru bir şəkildə danışa bilmirəm. Niyə? Çünki Azərbaycan dilini çox gözəl bilir. Əşi, türklərin çoxsa heçəsi türkçəsini əhəli başlı danışa bilmir. Onların işi deyil, mən orada dərs deyirəm. Burada da dərs deyənlər Azərbaycan dilini deyirəm. İndi mən orada dərs deyirəm. İndi iş ondadır ki, tələbələr mənim bilgilərimi almaq üçün Azərbaycan dilini öyrəniblər. Çünki gerçəkdən də elə bir cümlə var ki, mən onu Türkiyə türkçəsində söylədiyimdə, onlar elə düşünür ki, onlar məni anlayır. Mən də elə düşünürəm ki, mən fikirlərimi onlara anlata bilmişəm. Amma tamamilə fərqli şeydir. Məsəl üçün, çox qəribə bir şey söyləyim. Mənim qızım, Nəzrin, nəvələrimlə gəldi Türkiyə. Bizim bir sevdiyimiz dost ailəmiz var, Şəfəq xanım Yalçın bey. Mənim nəvələrim üçün daha Bakılı dilinin sino gedirlər. Mənim qızım gəldi, oturmuşuq indi, söhbət edirik. Şəfəq xanım daha kəpənək kimi bu uşaqların başına dönür. Birdən nəvəm qeyddi ki, su istəyirəm. Su deyən kimi Şəfəq xanım belə qalxdı ayağa ki, hərəkət elədi. Qızım dedi ki, durmayın. Durmayın da, birisi də Bakı dilində ki, qalxmayın da, durmayın. Şəfəq xanım duruqdu. Mən türk dilini bildiyim kimi, bildiyim üçün, bildim ki, dedim, bir dəqiqə. Şəfəq xanım, biraz bozuldunuz, əvvətdir, mən zaten qalxıyordum, diyor. Yəni, türk dilində durmayın. Nə deməkdir, durmayın. Nə oturmursan, qalxdı. Hərəkət elə, hərəkət elə. Durma. Tamamı. Qızım dedi ki, qalxmayın. Ay canımla, olur mu? Həmən havası dəyişdi. Yəni, biz anlaşdığımızı və yaxud anladığımızı düşünürük. Onlar da anladığımızı. O, yəni, köhnə lətifədir. O, Türkiyə ilə qapılar aralananda, açılanda, gediş-gəliş daha da sıxlananda, o, təyərədə elan eləyəndə ki, bizim təyərəmiz uçaq yerə düşür, Bakıya düşür. Hamı təşvişə düşdü ki, ay, aman düşür. Yıxılırıq. Mən deyim, Cangir müəllim, bizim TRT Havasından təqdim elədiyimiz çelik körpülər var idi. Bir 4 il. Orada o qədər belə hadisələrlə üzləşirdik. Biz buradan nəyəsə deyirdik, görürdük çaşıb hamısı qalıb. Yaxud da əksinə. Belə hallar olur. Bir məqamı istəyirəm diqqətinizə getirin. Mən bayaqdan baxıram, bax, bu oturuş, bu görüntü. Deyirəm, illər nəyi dəyişsə də, təki insanların dostluğuna, münasibətinə təsir göstərməsin. 2006-cı ildə, 6-7 il bundan qabaq ki, bayaq görüntünü təqdim elədi. Elə belə oturmuşdular. İndi baxın, yenə də həmin görüntü. Bir də baxaq, yəni o iki kadrı imkan olarsa yan-bayan göstərək. Baxın, eyni bir görüntü və illər keçir yenə də. Bu, bilirsiniz, nə böyük bir ənamdır Allahdan insana belə qorumaq münasibəti. Məncə, sizin kameraların quruluşu belədir. Yox, bizim içimizin münasibətinin quruluşu elədir. Mən bir şey söyləyim. Sənət aləmində hamı deyir ki, sənət aləmi bir maskadır. Ümumiyyətlə, həyat bir maska altında yaşanmış bir şeydir. Sənət aləmində qısqanclıq hər zaman olub. Amma mən tələbələrimə dediyim bir şey var. Həyatı boyu qısqanc olun. Baxın, çox diqqətlən deyim. Get, tamaşaya bax. Görürsən ki, sənin dostun, sinif yoldaşın, səhnə dostun elə bir əsər yaradıb ki, elə bir tamaşa oynayır ki, sadəcə valeh olmadan başqa bir şey eləyə bilmirsən. Valeh ol, ged onu qucaqla, təbrik elə, gəl evdə yatma. Deyinə ki, mən niyə elə oynaya bilmirəm? Ged özümü gəlişdir.
çalış, vuruş, geceler yatma, hazırlaş. Ele bir tamaşa oyna ki o valih olsun. Ama kıskançlık sadece bu şekilde, bu seviyede olmalıdır. Bizim Ruhengiz'le aramızda hiçbir zaman valih olmaktan başka birbirimizin münasebetinde başka bir şey olmayıp onun senetine, onun insanlığına, onun ailesine, onun dostluğuna, o Nesibe Hanım'ın lütfeliyle Ulduz Tamaşası'nda oynadığı bir şey var, Mehmet Züleyha. Ben oradan bir stat getirmek istedim. Ruhengiz Hanım'a diyor ki, Züleyha diye, kadan alım demek istedi. Ne demek istedi? Kardeş. Doğrudan da Ruhengiz Hanım insana kardeş olabilecek bir insandı. İndi ben bir balaca düzeliş edeyim de. Bu veriliş, bugünkü veriliş, Cihangir'in Bakı'ya gelmeye münasebetiyledi. Bakı'ya teşrif buyurmağı münasebetiyledi. Siz bütün aksentleri, vurguları keçirdiniz benim üzerime. Elə bilirsiniz, ben tab getireceğim. Ben de başlayacağım özümden müştəbih olmağa filan. Ben de diyeceğim ki, niye görürsün benim profesör adım yoktu, benim teatrım yoktu, benim neyim yoktu. Çatışmayan şeylerin hamısını yadıma salacağım. Ona göre gəlin, keçək. Biz başka ince məqamlara. İnce məqamlara. Keçək deyirsiniz, keçək Ruhengiz Hanım. Əzizim, sizin sözünüzü biz ince məqamlara vura bilmərik. Ben gedə bilərəm. Yox, siz bizimle birlikdəsiniz. Bir video sual var. Kızınızdan biraz evvel danıştınız Cihangir müəllim, Nəzrin kızınızdan. Ama biz bu dəfə Nəsibə Əsgərvanı çəkmişik. Nəsibənin de sizə bəlkə də evdə vermədiyi ama bizim etir vasitəsilə verəcəyi bir sual var. Bir baxaq həmin o görüntüyə də sonra davam eləyəcək. Deyir, gələndən tuta bilmirəm atamı evdə. Doğru deyir. Baxaq. Sabahınız xeyir, əziz tamaşaçılar. Mənə söylədilər ki, bu günləri Cihangir müəllimə sürpriz eləmək istəyirlər və mən bu sürprizin altından imza attım. Sabahın xeyir, hər vaxtın xeyir. Sənin Azərbaycanda sabahın xeyir olsun, əziz atam. Bilirsiniz, Cihangir müəllim o qədər açıq insandı ki, o qədər güləriz, ürəyi açıq, ürəyi təmiz insandı ki, onun hansısa bir gizli tərəfini danışmaq çox çətindir və mümkün deyil. Amma onu ilə bərabər, Cihangir müəllimlə təmasda olanda, onunla söhbət eləyəndə sən başa düşürsən ki, anlayırsan ki, Cihangir müəllimi hər zaman yenidən kəşf edirsən. Mən sizə dərin minnətdarlığımı bildirirəm ki, siz Cihangir müəllimi bu verilişə dəvət elədiniz və mənə imkan yaratdınız ki, atamla belə az da olsa təmasda olum, belə bir sürprizi eləyə bilim. Atama bir sualım var. Papa, biz hamımız çox gözəl bilirik ki, sən gözəl rejissorsan, gözəl aktorsan və istərdim bilim ki, sənin oynamaq istədiyin hansısa bir obruzun var ki, ya sən oynamamsan və hansısa bir tamaşa var ki, hələ də səhnələşdirməmsən. Öpürəm səni. Sən qızım elə bir sual verdin ki, mən burada bir iki gündə otursam o suala cavab verə bilmərəm. Yəni, tam cavab verə bilmərəm. Yazılmayan, hazırlanmayan, oynanmayan o kadar eser var ki. Belki ona göre sualı verip ki siz burada çok oturasınız, çok olasınız, Bakıda çok kalasınız. Ona göre belki oynanmayan, oynanmayan, tamaşaçı yüzüne həsrət olan o kadar eserlerimiz var ki. Deyirəm bu boyda dostluğunuz var. Bu boyda dostluğunuz var. Necə bir vaxtında bir beraber iş görməmişsiniz. Ay, bir həftəlik gəlir. Mən bir həftədə qızı bunun yüzünə həsrət qalır. Mən buna deyim ki, yox gəl mənim dahiyana əsərlərimi qoyma qalsın sandıqda. Belə şey olar. İnsan pərvərlikdən bu kənara çıxır da düzgün deyil. Qətiyyən mən nə yazmamışam, nə heç nə eləməmişəm. Yox, yazıb. Canın sağ olsun. Şükürlər Allaha. Axır ki, Nəsibə səni görür. Ay canım. Ruhengiz xanımın bir əsərini, quya əsərini. Mən oynamışam da və səhnəyə də qoymuşam. Birincisi səhnəyə qoymuşam. Faciəvi bir rol idi, çox faciəvi. Doğrudan faciəvi rol idi. Bilirəm, çox faciəvi bir... Ümumiyyətlə, əsərdə ortaya qoyduğunuz problem bugün o qədər şeydir ki, lazım olan problemdir ki, bugün Azərbaycan tamamilə başqa bir formasiyada yaşayır, başqa bir sistemin içərisində gelir. Amma Ruhengiz xanımın əsərində qoyduğu problem atalar və oğullar, evlatlar, nəsillər arasında olan münasibətin ölməz bir proses olduğunu, istəyir Sovet formasiyasında olsun, istəyir bugünkü formasiyada olsun,
Bugün de sahneye koyulması çok zaruri eserlerden biridir. Ve ben bugün de o zaman da teşekkür etmiştim. Özü kadar uyumlu ve halim, düşünen, çok esnek deyirler Türk dilinde. Yani her tarafa, her tarafli açık bir senet adamı olduğu için o eserin üzerinde, hem metni evet. üzerinde, hem onun musikisi üzerinde güzel çalıştık. Ben öyle bilirim ki... Yok, ben burada ayağa kalkmalıyım ki beni yaxşı görsünler. Beni yaxşı görsünler. Bir de eyleşir zahmet olmasın Rengiz Hanım. Eğer bunlar hamısı həqiqət idisə, sən niyə bizi yarı yolda yarımçıq koydun, çıxdın, getdin? İndi gəlin belirleyin, bu suala xayiş edirəm. İndi bir zəng var, çox gözlədə bilmirəm, çünki xaricdən zəng gəliblər. Onu tez qəbul eləyək. Bir qızınızı burada danışdırdıq, sizlə görüşdürdük. O biri qızınızı da heç olmasa Moskvadan da olsa bir səsini eşidək, küsər bizdən. Olmaz belə ki, bir qızınızdan ünsiyyət qurdunuz, digəri ilə qurmayasınız bu ünsiyyəti. Nəzrin telefon xəttindədir. Sabahınız xeyir olsun, Nəzrin xanım. Sabahınız xeyir, sabahınız xeyir Bakı. Azərbaycan, rəqi tanıdığı görməyi çox sevindim. Sənə qurban, sənə qurban. Salam qızım, salam gözümün işığı. Sizə birincisi, baba sənə, sən nəvələrin, Cəfər, Tamila, Mədinə, böyük salam deyir. Çox sağ ol. Kürəkənim niyə demir? Kürəkənim niyə demir salam? Kürəkindir, kürəkən də salam deyir. Ben hamınızı, beşinizi de kucağlayıp öpürüm. Çok sağ ol papiçka, çok sağ ol. Ne sen bilirsin, ben sözü beş yarım altıdı. Senin her neyse fakir elemiş. Hatta Cəfər, bir çetin vəziyyete düşende, her neyse öz özüne diye ki, görəsən, bu vəziyyette mən babam ne deyirdi, ne edirdi. Çok sağ ol sana papiçka. Canım sen bir zaman sana fark edelim ki, hatta ben onu qeyd etmek istedim ki, hayatta en güzel hediyemi sen etmişsin bana. Canım benim. Benim 10 yaşım olanda, Cengir Məlim genç tamaşaçılar tiyatrının baş rejissoruydu. Ve orada loşka yokça, Koç kimi o da tamaşasını koymuştu. Ve onu mene itaat etmiş. Ona göre çok sağ olun. Nəzrin xanım, çox sağ olun. Bəlkə yanınızda uşaqlardan, nəvələrindən bir səsini eşitsin Cəngir müəllim. Bəlkə var imkan bir yaxınlaşsınlar biri telefona, bir babalarına bir salam desinlər. İndi baxdın, uşaqlar evdə yoxdur. Yaxşı, olsun. Akşam onlarla Skype'la danışacağım. İnşallah, çok sağ olun. İnşallah. Görüşene kadar. Yalnızı öpürəm, çok sağ olun. Buyur görüşeceğiz. Ama kürəkənin salam meselesi biraz müəmmalı oldu. Ha da vallahi ben bu soruşacağım. Yok yok, mende şüpheler doğrulurdu oradan. Ama qara qanlar. Gel beləliyə də, gel beləliyə. Mən de bir 5-10 gündən sonra Quşadasına gideceğim. Onlar da ora gelecek. Gel gede soruşsun. Yaxşı, yaxşı bir vasitədir. Gede soruşsun. Güzel bir soruşsun. Yaxşı bir vasitədir. Ben onların toyunda olmuşam, toyunlarında oxumuşam, iştirak eləmişam. O kürəkən niyə bizə belə... Ha, evdə yoxdur da. Gel beləliyək. Bu dava deyəsən yaman belə şey olacaq. Bir mahnıya qulaqsaq biraz davam. Hemen bir tane, bir tane çok kısa. Buyurun, buyurun. Bizi çağırmışsınızsa, o zaman... İctimai televiziya ikimizi bir araya getirmeyi de böyle sərf edib. Bu program iki saat uzadı. Ben bir dana, bir şey lətifə anladım. Bir ama kısa anladacağım. Buyurun, buyurun. Çalışacağım kısa anladım. Bir güzel yemekler hakkında şey diyen yazan bir adam Gürcistan'a gelir ve Qafqaza gelir. Gürcistan'da da yemekleri yiyir. Deyirlər ki buna Gürcülərin bir güzel yemeği de var. Xaş. Ümumiyyətlə bilirsiniz ki bütün Qafqazda da Gürcülər bunun özünə məxsus bir şeydə hazır edirlər. Bunun da deyir, bir dana cəcə rezo var, o aşçı rezo, o gözəl hazır edir. Mən deyir, gedim bunu yazım, deyir, yox, deyir, bu səhər-səhər, deyir, o zaman deyir, sabah səhər gedəndə yerəm, gedərəm sən. Gəlir o duxanın qarşısına, görür ki, kök bir kişi var, məndən də biraz böyük. Diyanıb orada deyir, salam mələkim. Amma aynı kadar orada Rusça dedi. Zdravstvuyte. Gamarcoba. Yok, Rusça dedi. O dedi Gamarcoba.
Bir, ben eşitmişim siz xaş pişirirsiniz. Ben geldim sizin xaş demedi, yoktu. Yok, başa düşürsünüz. Ben deyir, yemek hakkında deyir, yazıram. Deyir, ben onu yiyeceğim, sonra sizin adınızı, şekliniz çizecek kitabı. Deyir, yoktu. Deyir, siz başa düşmüşsünüz. Ben gelirim Moskva'ya. Deyir, sabah gel. Yoktu, deyir, bugün. Deyir, açışı, deyir, be, deyir, gel buraya. Tutur elinden, alır içeri. Getirir ona otağına, indi bir duhanda, bir poverinle boyda otağında. Girir içeri, Stalin'in şekli var orada. Deyir, bak, müharibəni udub, dünyaya deyir, hökm edib, trubka çekip. Yoxdur, ölüb. Xaş yoxdur, ayaqları getirməyiblər bu gün deyir. İndi yoxdur evdə. Evdə yoxdur. Biz qismətdən bir mahnıya qulaqsaq, qismət buyur. Bu məsələni biraz su üstünə səpmək üçün mütləq lazımdır bir mahnıya qulaqsaq. Qismətin ifasında sonra davam eləyəcək. Hələ studiyamızda, hələ saat sonuna qədər birlikdəyik. Baharım bir bülbül ya ben de o kıymetli diyarım ey, ey bir naz ile bakmakla yıkıp könlümü gittin heç af çatıp gitmemiş alemde şikarım ey. Meyiz öldü ne lazım. Meyiz öldü ne lazım bana bu neşe besimdir. Her dem ki düşer hatırıma çeşme kumarım. Tebiyat sana vermiş olmaz güzelim kismet hem nazlı nigarın ey, ey. Her kimse de bir zerre kadar olsa nezaket zövkün o bile fitarına yaman hanende yeven fikri peşmürde oturma menasını bil zövkünü tutuşur katarın bu zülfü karalar gemini sen de çekerdin bu karalar gemini sen de çekerdin
Vahid kimi divanelik olsaydı şu ağırına yaman aman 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 ey. Yaraman aman ey Dilber telin anam ey. Yoktur kadın anam ey. Sağ ol Qismət, çox təşəkkür edirik. Buyur, əyləş. İndi reklamların vaxtıdır. Biz reklamlara keçək, daha sonra isə bu iki gözəl insanla söhbətimizi davam eləyəcəyik. Və reklamlara keçməzdən öncə mən ölkə başçısının bir sərəncamı ilə tanış edeyim bizim tamaşaçılarımızı. Azərbaycan teatrının inkişafındakı xidmətlərinə görə dünən bir qrup teatr xadimi fəxri adlara layiq görülüblər. Onların arasında 13 nəfər tərəqqi medalı, 5 nəfər Azərbaycanın xalq artisti, 3 nəfər əməkdar incəsənət xadimi, 19 nəfər Azərbaycanın əməkdar artisti, 10 nəfər əməkdar mədəniyyət işçisi fəxri adlarına layiq görülüblər. Siyahı böyük, bircə-bircə adını çəkmirəm bu insanların, amma sözsüz ki, proqramlarımızda biz bu adamları görəcəyik, təbrik eləyəcəyik və bu əldə etdikləri uğur münasibəti ilə də onlarla görüşəcəyik. Şöhrət ordini 2 nəfərə verilib, Afaq Bəşir qızı və İlham Əhmədov. Şərəf ordini isə Siyavuş Aslan, artıq bu səhər biz bəd bir xəbər aldıq ki, aktyor dünyasını dəyişdi, Şəfiqə Məmmədova, Amalya Pənahova. Bax, bu ordinə layiq görülənləri diqqətinizə çatdırdım, digər siyahını isə biz proqramlarımız boyunca sizə təqdim eləyəcək. Bütün teatr xadimlərini təbrik edirik 140 illikləri münasibəti ilə, sözsüz ki, teatr tariximizin və onlara yaradıcılıq uğurları arzu edirik. Bu təbrikdən pay düşür həm də sözsüz Cahangir müəllimə, çünki o da Azərbaycan teatrında tamaşaçıların çox sevdiyi simalardan biridir. Baxmayaraq ki, son illər yoxdur vətəndə, amma oynadığınız rollar yadımızdadır, hafizəmizdədir. O cümlədən də Rühəngiz xanıma da teatrımızın 140 illiyindən pay düşür, çünki elə bir neçə tamaşa var ki, götürək, məsələn, qonşu-qonşu olsa, indiyə qədər sevə-sevə izlənilən tamaşalardan biri, onun da müəllifi Rühəngiz xanımdır. Belə, biz reklamlara keçək, qısaca sponsorlarımızdan danışın. Bermud City, 5 ildir ki sizinlə birlikdədir, ən yaxşı məişət avadanlığı təqdim edən bir məkan, bütün mallara holoqramlı zəmanət verilir, gəlin buradan alış-veriş edin və özünüz keyfiyyətin nə olduğunu görəcəksiniz, təşəkkürümüz Bermud City-yə. Və bizim ev mebel şəhəri, ən yaxşı avadanlıqlar, mebel aksesuarları və mebel üçün lazım olan hər nə varsa, bizim ev mebel şəhərində Bakı-Sumqayıt şosesinin 7-ci kilometrliyində yerləşən bir məkandan istədiyiniz mebeli buyurub əldə eləyə bilərsiniz. Reklamlar bitəndən sonra yenidən sizinlə birlikdəyik. Gir eləyən o möhtəşəm xanım Nəsibə xanım olub, onun atası olub, onun ailələri, onun ailəsi olub. Məni Rühəngiz eləyən mənim möhtərəm anam olub, Nağı atam olub. Amma bizi bir-birimizə yaxın eləyən, tanış eləyən incəsənət olub.
Bu mahnımı mən analara həsr eləmişəm. Sözləri də mənə mənsubdur. İndi baxın görün nə çıxıb dərəsində. Sağ olun, Ruhəngiz xanım. Bax, bu özü də gözəl bir ənənəyə çevrilib. Elə verilişimiz yoxdur ki, Ruhəngiz xanım gəlsin və mahnı oxumamış getsin. Bax, əla. Bilirsiniz nədir? Ənənəni mən özüm pozacağım. Gələn dəfə, mən xayiş edirəm, bu meydanı biraz da geniş eləyərsiniz. Mən gələn dəfə oynayacağım. İkimiz oynayacaq. Yox, daha da bura dağlar. Ruhəngiz xanım, gələn, bir dəqiqə, bir dəqiqə əyləşməyin, nə olar, əyləşməyin. Gələn dəfə niyə? Musiqiçilər burada, elə biz bunu indi eləyə bilərik. Cangir, mən də biraz əvvəl söz verim ki, mən Ruhəngiz xanımı oynatmalıyam. Nə deməkdir bu? Yox, oynamadan da, səhnədə oynatacaq. Elə bu da səhnə, bu da ekran. Gəlin elə indi, xayiş edəm. Bir siz nədir? Bir iki nəfər tamaşaçımız var, onları da bizdən küstürməyin. Qaçıb, heç küsməyəcəklər. Valla ki, bu əla görüntüdür. Xayiş edirəm, nə olar? Mən dediniz, sözü çıxartmışsınız ağzınızda, Rəngiz xanım. Xayiş edirəm, buyurun. Oxu da. Şirin kələk Biz mehriban ailəyik Biz mehriban ailəyik Gəlin qızlar deyək Gülək Biz mehriban ailəyik Biz mehriban ailəyik Gəlin qızlar deyək Gülək Mikrofon tapana qədər siz hallanıb yenilənib mahnı oxuyana qədər oynadılar da oturdular da Çox sağ olun, oturun, əyləşin, minnətdarım sizə
Çok onlar sağ olun. Bizim kadar mikrofonla oynasalar, onlar da şimdi özlerini itirmezler. Ona göre de onlar bizimle ayaklaşabilmezler. Hele ki tecrübeleri azdır. Siz onları her gün çağırın. Bizi ilde bir defa çağırın. Onda düzelecek. Rencis abi mümkün değil. Evvel satır altı sözler olmasın. Cangir Hanım, en bir fikir sözü yoktu ki orada satır altı gitmesin Rencis Hanım danışanda. Edebiyat. Mənə havayı yerdən Cavanşir Quliyev drampozitor demir. Drampozitor. Cangir müəllim, Allah qoysa hansı tarixə qədər buradasınız, Bakıdasınız? Mən Allah qoysa sabah... Biz daha gələ bilməyəcəyik. Mən sabah Şəkiyə yola çıxacaqam. İpək yolu festivalinə dəvətliyəm. Mən çox həyəcan keçirirəm, çünki Şəkidən çoxdandır çıxmışam. Bilirsiniz ki, Şəki teatrı mənim ikinci evimdir. Yəni, Şəki mənim vətənimdir, evimdir, ikinci evimdir. Bakıdan sonra mən 10 il Şəkidə işlədim, çalışdım. Şəkillər mənim canımdır, ciyərimdir. 10 il içərisində mən orada yaxşılıqdan, gözəllikdən, insanlıqdan... Şəkidən gəlirəm, ey, rükümü halvadır. Sən Allah, halvasız gəlməyəsən, ha, bak özüm üstə. Mənim gözüm üstə o halvanın yanında gözəl aş olmalıdır, mən bilirəm. İlişdim. Allah qoysa Şəkiyə gedəcəyəm, ayın 4-nə qədər festivaldir orada. Oradan sonra dönəcəyəm, bir neçə gündə Bakıda olacağım. Ondan sonra mən Türkiyəyə dönməliyəm, bəzi işlərim var. Ondan sonra tətilə çıxacağım. Bildik, Kuşadasına gedirsiniz. Orada... Uşaqlarla görüşürüz. İnşallah. Öyrə həqiq sahamı da aparırsınız. O heç də gedəcək, mənim kürəkəmdən soruşacaq ki, bu nə məsələ? Bu məsələ məni çox qıcaqlandır. Demək olar ki, veriliş sona doğru gedir. Bir məsələ sizin fəaliyyətiniz, diaspora ilə bağlı fəaliyyətinizdən biz bir qədər azalışıq. Rühəngiz xanım da yəqin eşitmək istəyir ki, ay çoba, nə diasporadır və orada nə işlə məşğuldur ki, Cangir müəllim? Valla, belə bir şey söyleyeyim. Azərbaycandan kənarda yaşayan bütün azərbaycanlılar, bilirsiniz, siz də Facebookda mənlə arkadaşsınız. Yurt dışında yaşayan bütün azərbaycanlıların fəaliyyəti Azərbaycan uğruna çox güclüdür, çox böyükdür. Bu anlamda da Azərbaycanın Diyaspora Bakanlığı, yəni mən Türkiyəyə keçdim də, Diyaspora Komitəsi, başda Nazim İbrahimov olmaqla və bütün oradakı fəaliyyətdə olan oranın çalışanları olaraq bütün dünyaya Azərbaycan ideyasını, Azərbaycançılıq ideyasını yayaraq böyük bir iş görməkdədirlər. Bu iş Allah qəni qəni rəhmət eləsin, Ulu Öndər Heydər Əliyevindən başlayan bir işdir, oraya imza atan bir işdir və onun çox gözəl bir sözü vardır ki, bir millətin iki diasporası olmaz. Bu anlamda da Azərbaycan diasporası ilə Türk diasporası xaricdə, Türkiyədən xaricdə, Azərbaycanda xaricdə birlikdə çalışırlar. Bununla bərabər artıq bu il bizim şeyə gəlməmiz, Bakıya gəlməmiz Türk dilli dövlətlərin birinci formu idi. Yəni bu Azərbaycanın, Türkiyənin, Qazaxıstanın, Qırğızıstanın prezidentləri ilə, Türkçə demiş olsaq, Cumhurbaşqanları ilə bir araya gəlib söhbətindən sonra ortaya çıxan bir şeydir. Türk dünyasının birləşdirilməsi tək bir düşüncə qaynağına çevrilməsi və Türk düşüncəsinin, Türkçülüyün, Türk dünyasının inkişafı için böyük bir perspektiv açan bir şeydir. Bu anlamda elə bilirəm 21-ci əsr Türkün mədəniyyətinin, Türk dünyasının ekonomik gücünün onun doğal qaynaqlar üzərində yaşamış olan bir xalqdır. Çünki Qazaxıstanın da, Azərbaycanın da, Türkmənistanın da, Özbəkistanın da yeraltı qaynaqları çox güclüdür bilirsiniz. Bu anlamda həm ekonomik olaraq, həm kültürəl olaraq, həm şey olaraq, elmi olaraq, bilimsəl olaraq bu böyük bir coğrafyanın bir araya gəlib dünyaya yararlı bir şəkildə, insanlığa yararlı bir şəkildə fəaliyyətdə olması gərəkir. Mənim hər zaman söylədiyim bir şey var ki, zamanında, yəni insanlığın tarixi çox dərindir bilirsiniz, zamanında öz qılıncı ilə dünyanı fəth edən Türk milləti indi
öz düşüncesiyle, öz elmiyle, öz medeniyetiyle kalpleri fethedecektir, düşünceleri fethedecektir. Ki bilirik ki Türk dünyasında kadimden bu yana ister Arap dilinde yazmış, ister Fars dilinde yazmış, ister Hint dilinde yazmış ama kökü Türk olan başka medeniyetler içerisinde Türklüğünü koruyarak ama başka dilde yazmış, ister riyaziyatta, ister edebiyatta, ister ne bileyim her şeyde, her alanda büyük alimlerimiz var. O alimler bugün de devam etmektedir. Mesela için Lütfizade. Böyle. Birisi Amerika'da, o da Azerbaycanlıdır, Türktür. Bu düşüncenin, bakın, savaş tarihleri tarihte kaldı, kitaplarda kaldı ama bugün dünyanın yararlandığı elimdi, medeniyetti. Lütfizade'nin keşfelediği yüzlerce patentini aldığı keşfler bugün bizim hayatımızı değiştiren keşflerdir. Bu anlamda biz bir Türk milleti olarak, Azerbaycan milleti olarak gurur duyuyoruz. Ve bu gururun nevelerimize, neticelerimize de çatması için, yetişmesi için elleşirik. Azerbaycan'ın adını, Türk dünyasının adını haricde yüksek tutmak, bizim bir barbar millet olmadığımızı bile bile diyen o insanlara dübare tekrar ettirmek, bizim barede yalanlar uyduran bazı milletlerin, ben adını çekmek istemiyorum, Allah'ın hoşuna gelmeyen şeylerin adını çekmeye bugün güzel seherimizde. Onların yalanlarının üstünü örterek bizim medeniyetimizin, bizim düşüncemizin, bizim münasebetimizin, bizim entelektüel potansiyelimizin gerçek şeklini, gerçek boyutunu dünyaya göstermek için çalışırız. Bu kadar. Bu kadar basit bir şeyle çalışırız. Ben teklif edeyim bu verilişi bir ay erzinde her gün tekrar eylesinler. Niye? Çünkü bizim bedhaklar eşitsinler bunların hamısını ve netice çıkartsınlar. Cahangir müəllimə can sağlığı arzuluyorum. Onun çok önemli, böyle yüksek seviyeli o işgüzarlığını çok değerlendiririm ve ona can sağlığı arzuluyorum ki 60 yaş nedir ki? Hiçbir şey. Ben demişim, bir defa demiştim hansısa verilişlerin birinde ki benim 50 yaşım tamam olanda intihar eləmək istedim. Damarımı çeyip, kanımı bırakıp özümü öldürmək istedim. Hayat kurtardı, kocalmışım, tamam bitti. İndi 2 haftadan sonra inşallah eğer kısmet olarsa 73 yaşım tamam olacak. Maşallah. Ben fikirleşirim ki bu uşaq muşaqlarım, ben neyine koşulmuşam. Ben buradan nağarıram ama bir yandan da deyirəm ki ha, nədir ki mən 73 yaş nə yaşdı ki? Qətiyyən yaş deyən şey deyil. Absolutno. Ona göre 60 yox, lap 160 da yaşasan həmişə əyaq üstə, həmişə belə yumraq, həmişə səsin gur gəlsin və işlərinin dalında həmişə durasan. Ruhəngiz xanım, qurban olun. Bax bir şey söyleyeyim. Bunu öptən, deysen... götürdün öptən. mən sənin əlini hər zaman öpməyə hazıram. Ruhəngiz xanım, bilirsiniz sizlə mənim fərqim. Yani bazı yaşlı insanlardan ne dedi? Bazı insanlarla kıyaslayan da ne dedi? Biz içimizde içimizdeki uşağı öldürmemişik. Eyvallah. Esas insan içindeki uşağı, benim içindeki genç... Benim yoldaşım evde kulağa sır indi. O çok şüphelenir. Neden aşırsan? şeydi, ben pis niyetle elini öpmürdüm, bilirsen aş pişireceğim benim için, hava getireceğim. Ama onu güzel vurguladın Cihangir benim. Herkesin gereği uşağı koruyup saklasın içinde. İçimizdeki uşağı koruyup saklayırıksa, içimizdeki genci saklayırıksa başka bir şeydi. Ben öyle gençler görmüşem ki 18 yaşı var ama 70 yaşında. Biz 70 yaşında yani insanlara ayıbdı. Zeyir Bey neçinci ilde deyibdi ki ben ne kadar koca olsam da dayaram min cavana, yaxşı demərəm mən yamana, çörəyi yemərəm mən yavana, malımı, pulumu, canımı mən gəl. Xanım gel yanıma, gel xanım gel yanıma, gel. Mən ölüm, mən ölüm, mən ölüm, gel. Mən ölüm, mən ölüm, mən ölüm, gel. Ağuzum gel yanıma, gel, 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 gel. Gel.
Üzeyir Hacıbəyov necə dahiyana sözler deyib, necə gözəl musiqi bəstəliyib ki, heç biz ikimiz onu körləyə bilmədik. Mümkün deyil. Baxın, amma hər şeyi həyat və Allah Taala özü düzüb qoşur. Cahangir müəllim və Ruhəngiz xanım. Bəlkə də hiç ağlınıza gəlmirdi, istəyiniz yox idi, amma hər şey elə gətirdi ki, bu da qaldı tarixdə, bu lentdə oldu artıq. Fluid sözü nədir? Fluid sözü nədir? Fluid, Signallar belə deyəkdir, nə bilim, fluidlər və işarələr. Sənin biotokların, mənim biotokların və ən əsası bizi istəyən ictimai televiziyasının biotokları üst-üstə gəldi və mənə elə gəlir ki, pis alınmadı. Elə mənə də elə gəlir, valla. Səmimiyyət var idi. O işdə ki, səmimiyyət var, o özü artıq gözəlliydi. Telefon xəttində bəstəkar xalq artisti Faiq Sücəddinov gözləyir bizi. Cahangir müəllim üçün darıxıb, ürəyində deyəmək istədikləri var. Buyurun, Faiq müəllim. Buyur, canım. Özünə hamızı salamlayıram, Cahangir xanım salamlayıram. Orada oturanları, bizim gözəl müğənnilərimizi. Cahangir, mən səni öpürəm. Mən çox şadam. Çox sağ ol, əzizim. Sən vətəndəsən. Sən heç dəyişməmsən. Bir dənə söz fikirləşirdim. Bütün veriliş boyu deyirəm ki, Cahangir, çox maraqlı məsələdir. İnsan oxşayır, gedir vətəndən. 5-6-7 il olmur. Gələndə də elə bir insan içəri gedməyib. Sən həmişə insanların qəlbindəsən. Çox maraqlı bir şey. Çox sağ ol, Faiq. Yaxşı insanlar qocalmırlar. Mən sənə baxaram sənin üzvə, heç sən dəyişməmsən. Nə sən varsa elə də var. Təbii ki, Azərbaycan səhnəsi sənin üçün darıxıb. Təbii ki, biz çox şey itirmişik sənin Bakıda olmadığına görə. Amma ona bir şey demək istəyirəm ki, yəni sən bizim orada səfirmişsən. Təşəkkür edirəm. Mən bilirəm ki, sən orada gözəl dərslər deyirsən. Mən hər bir dəfə Kipr'da oturanda sən mənə zəng eləcən. Aa, nə var, nə yox, sənə nə pişirtirim orada, mən təsəllüm. Dedim, bu nə sözdür, kim mənə nəsə pişirtirmək istəyir, daha demiyorum ki, sən Adana'dan zəng eləyirdin mənə. Mən hər şey yadımızdadır, Cahangir, mən sənə can sağlığı, uzun ömür arzu edirəm. Çox sağ olun. Cahangir xanıma da hər şey, o bütün Azərbaycan nimətləri, siz ekspromt olaraq oynadınız, o ekspromtda o qədər gözəl oldu. Həmişə ekspromt doğrudan da gözəl olur. Çox sağ ol, Faiq əzizim. O söhbət edirəm, o cəryandır, Rəngiz xan. Faiq qurban olum, sənin qonşuların əgər yatıbdır, verilişə baxmayıblarsa, onlara deyərsən. Xayiq edirəm. Çox sağ olun, Faiq müəllim. Çox təşəkkür edirik zənginizə görə. Baxın, sənət yoldaşlarınız da sizə çox böyük bir münasibətlə, sevgi ilə fikirlərini bildirdilər. Biz artıq bitiririk, əziz tamaşaçılar, verilişimizi. Və Ruhəngiz xanım, Cahangir müəllim, mən sonda bir fikir səsləndirmək istəyirəm. Bax, bayaqdan bəri Cahangir müəllimin söhbətlərini eşidirsiniz. Ruhəngiz xanımın ona belə deyək, əl tutmağını bu söhbətlər əsnasında, Ahmet Zarafatlarına, müdaxilələrini. Bütün bunların fonunda, Cahangir müəllim, bir fikir formalaşdı. Bunu hamıya aid eləmək olmaz. Sözsüz ki, indi səsləndirəcəyim o sözü, məfhumu daşımağa ləyaqəti olan insanlara, sənət adamlarına bunu şamil eləmək olar. Bəzən sənət insanlarına sıradan olan bir sənət insanı kimi, təkcə incə sənət nümayəndəsi kimi baxırlar. Amma nə böyük bir gücdür sənət insanı, nə böyük bir qüvvədir, nə qədər böyük bir səs sahibidir. Yəni, sənət insanlarına, sənətkarlara biz sadəcə, əziz tamaşaçılar, bir incə sənət xadimi kimi baxmayaq, düzdür. Həm incə sənət xadimi kimi baxaq, həm də bir qüvvədlər bunlar, bir gücdürlər, bir səsdirlər. Milləti yaxşı bir günə, işıqlı bir sabaha apara biləcək bir qüvvədlər həm də. Bu baxımdan dəyər verməyi bacaraq, yenə də deyirəm, bunu hamıya aid eləmirəm. Sənət, sənətkar, bax bu sözü daşıyan adam azdır, bax o adamlara aid eləyirik bunu. Təşəkkür eləyirəm, söylədiyiniz sözdə böyük bir hikmət var. Mən bu sözü dünən yox sürəngin təntənəsini yaşadığımız Azərbaycan teatrının 140 illik yubileyinin daha doğrusu bu günləri içərisində demək istəyirəm. Mənim rəhmətli Cahangir Zeynalovdan anama, anamdan da mənə miras qalmış bir kəlməni söyləmək istəyirəm. Söylədiyiniz şey bir insanın içərisində, sənət insanının içərisində o söylədiyiniz potensialın, söylədiyiniz dəyərin güclü olmasının bir səbəbi var. Anamın mənə miras bıraxdığı, dədəmdən qalan, babamdan qalan, Cahangirdən qalan söz odur ki, çalışkinən özünü sənətdə yox, sənəti özündə sevəsən. Sənəti özündə sevən, sənətə içində dəyər verən insanın içində bir güc, bir düşüncə oluşur və o düşüncəni də insanlığa, millətə çatdıra bilir. Sadəcə,
özünə aşıq olan insanlar deyil, sənətə aşıq olan insanlar çox önəmlidir. Bəs sənə aşıq olanda nə tər olur? O başqa. Gələn dəfə danışarıq. Çox sağ olun, hər ikinizə can sağlığı, uğurlar. Buyursun, qismətlə könül sonunda bir mahnı ilə bitirəcəklər. Mikrofon verin, xahiş edirəm. Var mikrofon, yaxınlaşın musiqiçilərimizə. Cahangir müəllim, Rühəngiz xanım, hər ikinizə təşəkkürümüz. Can sağlığı sizə, çox şad olduq sizlə görüşməyə. Var olun, çox sağ olun, Rühəngiz xanım, icazə verin bir... Görüşüm sizlə, minnətdarlığım. Əyləşin son musiqini, qəbul edin, eşidin. Sağollaşırıq sizinlə görüşənə qədər. Buyurun, vaxtımız azdır, keçək mahnıya.